Hər vaxtınız xeyir olsun. Xəbər sizin bu günə olan buraxılışı görüşünüzə gəldi. Bayramdan sonra təbii ki, bizlər də öz işimizə davam edirik. Qaynar xətlərimiz ixtiyarınızdadır. Həftənin birinci günündən etibarən isə Gəl Danış sosial kriminal layihənizlə görüşünüzə gələcək. Elə bununla da bağlı birinci günündən etibarən saat 10-dan etibarən televiziyamıza yaxınlaşa bilərsiniz. Xəbərsiz başladı. Sumqayıt şəhərində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan şəxslər saxlanılıb. O cümlədən bu adamlar saxlanılarkən onların oğurluq əməlləri də ortaya çıxıb. Sumqayıt şəhər polis idarəsinin 1-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün məhkum edilən Sumqayıt şəhər sakinləri Azad İsrafilov və Vaqif Cəfərov tutularaq istintaqa təqdim ediliblər. Onların üzərində və yaşadıqları evlərdən satış üçün əldə etdikləri 500 qrama yaxın heroin, metafetamin və bir ədəd elektron tərəzi aşkar olunub. Azad İsrafilov və Vaqif Cəfərov Sumqayıt şəhərində narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Sumqayıt şəhər polis idarəsinin 1-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat zamanı corat, həmçinin ətraf qəsəbələri rabitə və internetlə təmin edən kabel xətlərini kəsərək oğurlayan əvvəllər məhkum olunmuş Famil Babayevdə saxlanılıb. Araşdırma zamanı onun müxtəlif vaxtlarda qeyd edilən ərazidən 400 metrə yaxın kabel oğurladığı və əlvan metal qəbulu məntəqələrinə satdığı müəyyən edilib. Famil Babayev sonuncu dəfə kabel xətlərini kəsərək oğurlamaq istəyən zaman saxlanılaraq polis bölməsinə gətirilib. Faktla bağlı hər üç şəxs barəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Davam edirik. Bakıda qadın döyülərək xəstəxanalıq olub, əri tərəfindən döyülüb. Hadisə Nizami rayonunda qeydə alınıb. Belə ki, 1987-ci il təvəllüdlü Əliyeva yaşadığı evdə əri tərəfindən döyülüb. Qadın müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıb, faktla bağlı araşdırma aparılır. Bərdədə də narkotik vasitəni satan şəxs həbs edilib. Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən xəbər sizə verilən məlumata görə, Bərdə rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunmuş Vaqif Əliyev saxlanılıb. Onun üzərinə və yaşadığı ünvana baxış keçirilən zaman 4 kilogramdan artıq marixuana və 29 qramdan artıq heroin aşkar edilərək götürülüb. Faktla bağlı Bərdə rayon polis idarəsində araşdırma aparılır. Davam edirik. 070 653 48 69 vətəndaş jurnalistikası ixtiyarınızdadır. Sizlər də çəkin, göndərin. Təbii ki, biz təmənnasız, heç kimdən çəkinmədən bu görüntüləri olduğu kimi sizə təqdim edəcəyik. İlk görüntülər bizə Salyan rayonu Çıxanlı kəndindən gəlib. Nevrullayev Natiq bəy bizə görüntüləri göndərib. İşıq dirəyində olan problem doğrudan da təhlükə göz önündədir. İnanırıq ki, Salyan rayon adiyyatı qurumları başda da təbii ki, icra hakimiyyəti bu işdə həssas olacaqlar. Çünki adam təhlükəni olduğu kimi xəbər sizə göndərib. Salyan rayon Çıxanlı kənd sakini Nevrullayev Natiq müqəddəs olur. Bizim şikayətimiz bu stolbadandır, işıq dirəyindəndir. Demək, dəfələrlə şikayətimizə eləməyimizə baxmayaraq, ərzə də yazılmağına baxmayaraq, tədbir görülməyib. Küləkli havada çox bərbad vəziyyətdə idi, yəni dirək qoymuşuq. Aşmaq təhlükəsi var idi. Küləkli havada həqiqətən aşacaqdır. Aşsa, yəni yüksək zərginlidir. Bu soban çərçi yoxdur. Haşin əməldim, yaxşı çəkin, baxın. Heç kimdə gəlib baxmır. Baba, bizim sobamız var. Yalvarır bu sobaya ki, qo qalsın. Qaynar xəttə də zəng eləmişik, dəfələrlə ərzə də verilib. Aşma təhlükəsi var, evin üstünə aşa bilər, yoldan uşaq keçir, böyük keçir, yəni təhlükədir, tokdir, enerjidir. Bu gün bu hissə olma açsa mənim... Küləkli havada aşma təhlükəsi var idi, yəni köməkliyimiz nəticəsində qalıb bu belə salam.
Haşimli bu gelsinler, çeksinler, düzeltsinler, ne varlar versinler. Bak şuna Haşimden, buna bak sen canım. Meldim, bak da Meldim. Buna bak, her yok daha. Bu uçup diyanım. Bu prosto yalvarırık ki uçmak inan da öyle fazla. Yok, bu güzel. Bu evin üstünü açsa, şu. Davam edirik. İndi isə Beyləqana yollanaq. Məhəmməd Əmin Rəsulzadənin adına yaraşmayan bir formada biz görüntüləri gördük. Təəssüf hissi keçirdirik. Deməli, bina 139, Məhəmməd Əmin Rəsulzadə bina 139-dan gəlib, sakinlər çəkib göndərib bizə görüntüləri. Binanın önündəki bu mənzərə xoş olmayan mənzərədir. İnanırıq ki, Beyləqan rayon icra hakimiyyəti, adiyyəti qurumları bu işdə həssas olacaqlar. Natəmizli, belə deyək, tullantılarla dolu bir küçə. Tullantılarla dolu bir küçə. Elə başlıqda da bu yazımız oldu. Dəhşət. Davam edirik. Sabirabada yollanırıq. Sabirabad rayonu Çovlan kəndinə. Çovlan kəndindən bizə görüntülər göndərib. Deməli, Mir Neymət Ağayev adlı tamaşaçımız. Deyir, Amil bəy qəbristanlığın dəmir ara kəsmələrini çıxardıb aparır. Əli Qardaş adlı bir şəxs. Deyəsən, rəsmi nümayəndələrdən biridir həmin kənddə. Və videoya da çəkib göndərib. Bu videoya baxaq, bu görüntülərə baxaq. Bu görüntülər bizə təqdim olunanda, biz anonsları təqdim edəndə bu gün ərzində hətta həmin adı çəkilən Əli Qardaş və Xəzər adlı bir şəxs televiziyamızın önünə gəlib. Burada xoş olmayan hərəkətlər edib. Bilmirəm, niyə narahatdılar və bizdə o kamera görüntüləri var. Çox güman ki, birinci günü ya ikinci günü mən gəldanışda bu görüntüləri təqdim edəcəm. Ümumiyyətlə, məmur dözümlü olmalıdır. Sizdən şikayət varsa, təbii ki, sizin məhkəməyə vermək hüququnuz var. Və yaxud da məmur deyilsinizsə də belə. Amma məndən danışırlar, efirə getməsin və müəyyən təkliflərinizi də mən təbii ki, qəbul etmərəm. Etməmişəm bugünə kimi, bundan sonra da etmərəm. Hörmətli Xəzər bəy, hörmətli Əli Qardaş bəy, hörmətli deyərək, yəni televiziya qaydalarına uyğun olaraq mən sizə bu cür müraciət elədim. Gəlin görüntülərə baxaq. Mən Ağa Emir Neymət Sabit oğlu, Sabirabad rayon Kovna kənd sakinim. Bak bu gördüğünüz qabristanlığı, köyların qabristanlığı. Göstereceğim, baba yani qabristanlığı deyim. Bunun ərazisin, yani bir gün verirler, 2018'de verirler belediye. Belediyeden önce buranın raşotkası çekildi. Bu raşotka da heç kime ait diyor. Sovetler Birliği'nde Sovetler Dövrü. 86. ilde. 1986. ilde, 85. ilde bu raşotka çekildi. Heç olmasa 3 tane kırık bir şey olmadı. Raşotka olmadı. Üçün daha ki, türbe karşı yoktu. Götürürler. Altı, boğazın dokuz. Qabristanlıqdan çəkilən, sökülən raşotkalar. Qabristanlıq raşotkalardır. Bak, buyurun bak. 15-ci həyətində. Gətirib işlərini bu da. Buyurun baxın, bu da. Bu da, su bütün. Su bütün çəkirəm. Bir daha deyirəm, bu görüntülərlə bağlı hətta bir neçə kanalın əməkdaşları da, dostlarımız da mənə zəng elədi. Yenə də deyirəm, bizim heç kimdən qərəzimiz yoxdur. Nə Əli Qardaş bəy olsun, nə Xəzər bəy olsun. Amma bu kimi hallar da yaramaz sizə. Əli Qardaş bəy yaramaz. Davam edirik. İndi yollanırıq Ağcabədi rayonu Ağbulaq obasına. Xəqani bəy bizə görüntüləri göndərib. Transformator təhlükəli üz-üzədir deyə Amil bəy bu görüntüləri yayımlayın, bəlkə adiyyəti qurumlarımız eşitdi deyir. Yenə burada həmişəki kimi Lasın obaları, Ağbulaq obasıdır. Bax, gördüyünüz bu transformatorda tam qazalı vəziyyətdə insanlar üçün həddindən artıq təhlükə mənbəyi.
bütün nakıllar yerine deyirəm açıq. Bax bura gördüğünüz məktəbdir. İbtidai sınıflar uşaqlar gəlir. Yəni birdən tutmuş 3-cü sınıfa kimi balaca uşaqlar gəlir. Belə deyək. Bax bu qazalı vəziyyətdə aşsa, yıxılsa, bax yüksək gərginlik elektrik ışığı yıxılmaq üzrədir. Gətirib Azər Işığın Ağzəbədiran əməkdaşları kubuk qoyub aşmamaq üçün. Baxın görün. Belə deyək. Deyirsən saydığını say, gör Azər Işıq nə sayır. İndi Ramanaya yollanaq Şuşa şəhərciyinə üz tuturuq. Çox maraqlı görüntülər var və əminəm ki, çox küçələrdə bu cür hadisə baş verir. Deməli, Polad Məmmədov bizə görüntüləri göndərib. Yolda olan trampolinlərdən şikayətçidir, deyir. Hər mağazanın sahibi bir trampolin qoyur yolun ortasına. Rahat formada, heç bir qanuna baxmadan və avtomobillə hərəkət də etmək olmur. Avtomobilə də ciddi ziyan gəlir. Axşam dəyir, axşam saatlarında isə biz deyir, bilmədən hərəkət edirik. Görürük, bugün 2 idisə, sabah bu trampolinin sayı 4-ə yüksəlib. Salam Amil müəllim. Amil müəllim, mən bu videonu Şuşa qəsəbəsindən çəkirəm. Deməli, qəsəbədə gündə bir obyekt açılır, xeyirli olsun. Abadlıqla bizim, yəni ki, bir maneçilik yoxdur, abadlıq gözəl şeydir. Amma gündə hərə bir obyekt açılır, yolun qırağına bir trampolin, ikisi orada, ikisi burada, evimizə gedib gələ bilmirik. Xahiş eləyirəm, bizə bir köməkli eləyin, bizə bir yardım eləyin. Neyiniyək, başımızın çarəsini bilmirik. Yəsi yoxdur da kimin ürəyi harada istəyir, yolun ortasına trampolin qoyur. Belə olmaz axı. 500 metr yerdə 4 yerə trampolin qoyurlar. Bu nə deməkdir? İnsanlar öz şəxsi marağı üçün yoldan istifadə edirlər. Nə var, nə var, obyektin qabağında saxlasın, onun obyektin görsün, alver eləsin onu. Gəlin Göygölə də yollanaq. Göygöl rayonu Dozular kəndinə gedirik. Yaqub İsmailov bizə görüntüləri göndərib və bildirir ki, kənddə mavi qazla bağlı problem var. Yəni, bir sözlə, 110 ailənin qaza həsrəti var, belə deyək. Və inanırlar ki, həmin bu Dozular kəndinin də adı o siyahıya yazılacaq və gələn il heç olmasa mavi yanacaqla təmin olunacaqlar. Salam Amil bəy, Space kanalı xəbərsiz verilişi üçün çəkiliş edirik ki, bizə köməklik göstərəsiniz. Bu gördüyünüz yer Göygöl rayonu Dozular kəndidir. Deməli, problemimiz nədir? Problemimiz odur ki, 2018-ci ildə bu gördüyünüz asfalt örtüyü çəkilmişdir və onun yanından gördüyünüz bu qaz borusu çəkilmişdir, amma kəndə paylanmıyor. Kəndin sentrində dayanmışdır bu qaz borusu. 110 ailə yaşayır demək olar ki, burada. 4 ildir ki, qaz borusu burada dayanıb, qaz xətti kəndə verilmir. Sizdən çox xahiş edirik ki, bizə köməklik göstərəsiniz. Sovetin vaxtında gördüyünüz bu kənddə qaz olubdur. Sonradan isə qazın gəlişini dayandırıblar. Hövsana da yollanaq. Milli qəhrəmanının adını daşıyan küçədən gedir söhbət. Deməli, Oktay Şabanov küçəsi. Bu küçənin vəziyyəti ürək açan deyil. Sakinlər isə bu küçənin milli qəhrəmanın adına uyğun formada olmasını istəyirlər. Bir daha deyirəm, Hövsan qəsəbəsi Oktay Şabanov küçəsi milli qəhrəmanımızın adını daşıyan küçədir və görüntüləri Qulamov adlı, soyadlı tamaşaçımız bizə göndərib. Bura Hövsan qəsəbəsi Oktay Şabanov adına küçədir. Oktay Şabanov bizim milli qəhrəmandır, bu küçədə yaşayıb, ailəsi burada yaşayır. Ona qoyduğu qiymətə baxalım. Görürsünüz küçə nə gündədir. Oktay Şabanov, bax bu evdə, ailəsi bu evdə yaşayır. Hörmətli tamaşaçılarımız, görüntülər çoxdur, amma sabaha saxlayaq. Sabah yenə də 20:40-da görüşəcəyik. Amma gəl danışda iştirak eləmək istəyənlər isə həftənin birinci günü saat 11 tamamda Space-in önünə yaxınlaşa bilərlər. Mən bir daha hər zaman dediyim kimi deyirəm, bizdə ödənişsizdir. Nə vəkillərimiz, nə psixologlarımız, nə sosioloqlarımız
heç kim, nə də biz sizdən heç bir ödəniş tələb etmirik və anlayışla da qarşılamağınızı xahiş edirik. Bəzən tamaşaçılarımız 3 gündür, 4 gündür gəlib gedirəm. Çünki növbəyə yazılmaq qaydası da bu televiziyaların qaydalarından biridir. Qeydiyyatdan keçin, müəmmalı ölüm hadisələrini danışın, araşdırılması və səsinizin bəzi qurumlara çatmasında biz təmənnasız olaraq yanınızdayıq. Salamat qalın.